Baxın dostlar, motorlu velosiped satılır. Velosiped 28 illikdir, navigator 380, Stella velosiped bir həftə 10 gün istifadə olunub, heç bir problem yoxdur. Hər bir detal yağlanıb və motor təzə salafan quraşdırılıb. 80 kublu qoşa sveşa 9 nöqtəli gördüyünüz kimi təzə salafan. Kim istəyir satılır. Yəni iş malıdır, işə gedib gəlmək üçündür. Sürəti 45-50 gedir. Polnu bax 2 litr tutdu, 100-ə 2 litr içir. Gördüyünüz kimi tam ideal qaydadadır, heç bir problemi yoxdur. Baxa bilərsiniz. Noşkası da belədir. Ortada olan və bu muftatıdır. Bu qaldı. Motoru söndürən knopkası və qabaq tormozu da var. Arxası tormozu var pedalda və belə bir bagajdır. Gördüyünüz kimi satılır. Qiyməti öyrənmək üçün profildəki nömrə ilə əlaqə saxlayın və kimdə velosiped varsa gətirin, təzə salafan motor quraşdırıb veririk və kimdə motorlu velosiped varsa, problemi varsa gətirin təmir eləyək. Və kimə nə zapçaq lazım olsa hər bir detal var. Videonu da bəyənməyi unutmayın.